Azərbaycanda da uşaq evlərində böyümüş gənclərin bənzər problemləri barədə zaman-zaman mediada məlumatlar səslənir. Bakının yaxınlığında, Qızıldaş qəsəbəsində belə uşaqlar üçün evlərdən birinə keçən il baş çəkən həmkarlarımız onların durumundan bəhs edən reportaj hazırlamışdı. Azərbaycanda kimsəsizlər evində böyümüş uşaqların sonrakı taleyi barədə həmin reportajı izləyək. Anamdır da, indi məni dünyaya gətirib, belənçi qoyub məni, mənim günahım yoxdur. Yeganə Allahverdiyevaya 42 il öncə verilən bu sənədin valideynlər bölməsi boşdur. Heç bir ad ya da soyad göstərilməyib. Uşaq evində böyüyən Yeganə Qızıldaş qəsəbəsindəki 8 saylı peşə məktəbinin yataqxanasına sığınanlardandır. Bombos təpələrin əhatəsindəki bu köhnə yataqxana binası azı 30 kimsəsiz uşağa qucaq açıb. Bir qarnı aç, bir qarnı tox olsa da onları boya başa çatdırıb. Ailə quranları da var, övlad sahibi olanları da. Gəl oynaya. Uşaq evində böyüyən Aksana Brankeviç deyir ki, evsizliyi, işsizliyi ucbatından yaş yarımlıq oğlunu əziyyətlə böyüdür. Mənim 6 yaşım olanda mənim anam rəhmətə gedi. Ondan sonra biz küçələrdə qaldıq. Yəni padvallarda, hər yerdə yaşayırdıq da özümüz üçün. Bacımla mən, bir bacım da var. Polislər bizi gördülər, bir ildən sonra polislər gördülər bizi, apardılar internata. Valideynlər atıblar, müəyyən səbəblərə görə xəstəxanada. 40 yaşlı Qürbət Xanlarov da uşaq evindən sonra 15 yaşından bəri Qızıldaşdakı bu yataqxanada qalır. İşim olsun, evim olsun, işdən gəlim, məsələn, qabağıma nəsə bir şey, yəni, xörək qoysunlar, yəni uşaq qabağıma çıxsın, bu, hər kəs istəyər bunu, kim istəməz, amma necə? Bunu maraqlanmırlar. Azərbaycanda internet məktəblərini bitirənlər üçün 2014-cü ildən Məzun Evi adlı yaşayış evlərinin tikintisinə başlanıb. İlk belə binanın açılışı 2015-ci ilin dekabrında Masazırda olub. Qızıldaş Peşə Liseyinin məzunları da həmin binalara köçürüləcəklərini gözləyirlər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin aparat rəhbəri Əjdər Cəbiyev Azadlıq Radiosuna deyir ki, hazırda internet evlərinin məzunlarından ötürü 2 bina istifadəyə verilib, üçüncüsü də tikiləcək. Əjdər Cəbiyev bildirir ki, gənclərə həmin mənzillər təhsil müəssisələrinin təqdimatı əsasında verilir. Qızıldaşdakı 8 saylı peşə liseyinin direktoru Qulam Nəzərov deyir ki, məzunların sənədləri ev növbəsi üçün rəsmi qurumlara təqdim olunub.